Naxçıvanda polis əməkdaşı göldə batma təhlükəsi ilə üzləşən iki nəfəri xilas edərkən suda boğulub. Bu barədə Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Naziri məlumat yayıb. Bildirilib ki, Naxçıvan Muxtar Respublikasının Babəh rayonu Uzunoba gölündə batan şəxsləri xilas etməyə çalışan fədakar polis əməkdaşı boğularaq həyatını itirib. Məlumata görə, bugün xidmətdən kənar vaxt ailəsi ilə Uzunoba gölünün kənarında istirahat edən 1982-ci il təvəllüdlü polis serjantı Quliyev Vüsal Əbülfəzoğlu suya atılaraq göldə boğulma təhlükəsi ilə üzləşən 13 yaşlı uşağı xilas edib. Daha sonra uşağın anası 1984-cü il təvəllüdlü Aslanlı Səadat Elman qızını xilas etmək istəyərkən, polis əməkdaşı da onunla bərabər suda boğularaq ölüblər. Onların meyiti Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən çıxarılıb. 2010-cu il təvəllüdlü Mehdiyev Murad Mahiroğlu isə xilas olunaraq xəstəxanaya yerləşdirilib.